Sevinç xanım, Qarabağda son atəşkəs razılaşması əldə olunmamışdan əvvəl mən bu barədə yazı yazmışdım ki, Azərbaycan diplomatiyası çox çevik olmalıdır. BMT Təhlükəsizlik Şurasındakı müzakirələr Azərbaycan üçün çox çətin keçə bilər. Çünki mən böyük dövlətlərin BMT Təhlükəsizlik Şurasında söz sahibi olan dövlətlərin mövqeyini bilirdim. Qarabağdakı hərbi əməliyyatların dayandırılması ciddi şəkildə tələb olunacaqdır və Erməni diasporasının əsas hazırlığı BMT-nin belə deyək müşahidəçilərinin regiona göndərilməsinə çalışmaq idi. Bilirsiniz ki, artıq ABŞ Konqresinin 40 nəfər nümayəndəsi Prezident Biden'a müraciət edib ki, BMT Təhlükəsizlik Şurası vasitəsilə Qarabağa müşahidəçilər, BMT müşahidəçilərinin göndərilməsi razılaşdırılsın. Fransanın da müəyyən hazırlıqları var. Avropa Parlamentində Azərbaycanla bağlı sanksiya çağırışları oldu. Məhz Qarabağdakı əməliyyatlara görə. Ona görə BMT Təhlükəsizlik Şurasının bugünkü toplantısı Azərbaycan üçün çox riskli ola bilərdi. Yaxşı ki, əməliyyatlar dünən başa çatdı. Və bu gün də Yevlaxda görüş olacaq və mən biraz əvvəl danışdım ki, ümid edirəm ki, Azərbaycan hakimiyyəti bu Yevlaxdakı görüşdən maksimum istifadə edəcək və elə bil ki, dünya fakt qarşısında qalmış olacaq ki, artıq işlər başa çatıb və o cümlədən Qarabağdakı dinc əhaliyə də hər hansı bir təhlükə yoxdur. Beləliklə, BMT Təhlükəsizlik Şurasından bugünkü müzakirələri biz az itki ilə başa vura bilərik. Əlbəttə, qınanmalar olacaq, Azərbaycan hakimiyyətinə tənqidlər yönələcək. Amma hansısa ciddi sanksiyaların olmasını mən gözləmirəm. Açıqı, o cümlədən BMT müşahidəçilərinin gəlməsini gözləmirəm və yeri gəlmişkən hesab edirəm ki, dünən məhz tələsik atəşkəsin əldə olunmağında elə Rusiyada Azərbaycanla birlikdə həm də ona görə maraqlı idi ki, Təhlükəsizlik Şurasından qabaq artıq atəşkəs əldə olunsun və Təhlükəsizlik Şurasının yığıncağında Rusiya deyə bilsin ki, mən situasiyanı nəzarətdə prinsipdə saxlayıram. Bax, dinc əhalini himayə eləmişəm, onlara heç bir təhlükə yoxdur. Tərəflərin arasında danışıb atəşkəsə nail olmuşam. Yəni, mən özüm burada bəs eləyirəm. Bura BMT müşahidəçiləri gəlməli deyil. Bu da Rusiyanın marağıdır. Azərbaycan üçün də təbii ki, bu maraqlıdır ki, BMT Təhlükəsizlik Şurasından Qarabağa xüsusi bir missiya göndərilməsin. Ona görə bu da bir məqam idi ki, Azərbaycanla Rusiya hakimiyyətlərinin marağı üst-üstə düşdü və çox sürətlə həmin bu tək silah barədə razılaşma əldə olundu, Yevlax görüşü barədə razılaşma əldə olundu və BMT Təhlükəsizlik Şurasından bizə gəlməsi ehtimal olunan təhlükələr azaldı. Amma yenə də müəyyən təzyiqlər olacaq. Bilirsiniz, bu təzyiqlərin Azərbaycan hakimiyyətinə olmağının bir səbəbi də Azərbaycan dövlət hakimiyyətinin imici ilə bağlıdır. Azərbaycan hakimiyyəti ki, bütün dünyada repressiv hakimiyyət kimi tanınır. Baxın, indi bu savaş gündəmimizi dəyişdi. Amma bundan qabaq Azərbaycan və ətrafındakı gündəm nə idi? Qubad İmadoğluya qarşı baş vermiş həmin bu sifarişli həbs və dünyanın buna reaksiyası. O cümlədən məhz Qubad İmadoğlunun həbs olunması ilə bağlı Azərbaycana sanksiya çağırışları idi gündəmdə. Və bundan əvvəl, məsələn, elə bu günlərdə Avropa Parlamenti Azərbaycanla bağlı qəbul etdiyi qətnaməsində Azərbaycanda 200-dən artıq siyasi məhbusun olduğunu vurğulayıb. Ölkədə sərbəst toplaşma azadlığının olmadığını vurğulayıb. Ölkənin, deməli, real çox partiyalılıq üçün təhlükələri Avropa Şurasının fakt araşdırıcı missiyasının əsas gündəminə daxil edilib. Yəni, bütün dünya görür ki, Azərbaycanda sifarişli həbslər var. Bütün dünya görür ki, Azərbaycan müxalifəti sıxışdırılır. Azərbaycanda seçkilər saxtalaşdırılır. Azərbaycanda sərbəst toplaşma azadlığı yoxdur. Azərbaycan azadlıq reytinqlərində çox aşağı yerlərdədir. Və ona görə də bu bir əlverişli zəmin yaradır ki, həmin o erməni separatçıları Azərbaycan hakimiyyəti ilə bağlı bəzən hətta yalan da deyəndə ona inanan çox olur. Məsələn, indi bu axırıncı əməliyyatdan bunu hər kəs qəbul eləməlidir ki, Azərbaycan ordusu maksimum diqqətlə əməliyyat keçirdi. Yəni, çox nadir hallarda belə dəqiq əməliyyatlar olur ki, hərb tarixində mülki əhali mümkün qədər az əziyyət çəksin. İnfrastruktura, mülki infrastruktura zərbə vurulmuyor, mülki evlərə zərbə vurulmuyor, sadə vətəndaşların olduğu, toplaşdığı heç yerə hərbi zərbələr vurulmuyor. Amma yenə də danışırlar ki, genosiddir, soyqırımdır, filandır. Nəyə görə? Çünki bizim adımız dünyada yaxşı hallanmayıb.
Elə bil ki, hər zaman xuliqanlıqla məşğul olan biri hansısa bir davada iştirakçı deyil. Amma elə ətrafda gəlib toplaşanlar görürlər ki, dava düşüb, dərhal nəzərlər kimə yönəlir? O daimi xuliqanlıqla məşğul olanda adama yönəlir. Ona daha çox meyilli olurlar ittiham eləmək. İndi Azərbaycan öz vətəndaşlarının, erməni köşənli yox, bu çoxluğun, Azərbaycanın konstitusiyasına, dövlətinə loyal olan, Azərbaycan üçün vuruşan, həmin bu çoxluğun haqqını ki, hər gün yiyib, elə bax bu iki daşın arasında BMT Təhlükəsizlik Şurasında iclas olacaq. Deməli, daha iki nəfəri şərliyi həbs elədilər. Afiyəddin Məmmədov bu işçilərin həmkarlar təşkilatının rəhbəri idi. Onsuz da bir müddət bundan qabaq 30 sutka inzibati qaydada həbs olunmuşdu. İndi bu Əlzamin Salayev kimi uydurma bir xuliqanlıq, güya kimisə bıçaqlayıb ittihamı ilə həbs olundu. Rahil Abbasov Bəxtiyar Hacıyevin yaxın dostu idi. Ona qarşı da uydurma bir cinayət işi var. Daha 3 nəfər ictimai fəal iki daşın arasında əməliyyatla başa çatıb, yaxşı müharibə ilə bağlı fərqli fikir söyləyiblər, lap belə əleyhinə olublar. Nə böyük hadisə baş verib ki? Onsuz da əməliyyatla başa çatıb. Azərbaycan xalqının 99%-u da ordusunun arxasındadır. Siyasi mövqeydən asılı olmayaraq, hökumətə münasibətdən asılı olmayaraq, hansı təhlükə var ki, o 3-5 nəfər gənc fəalın fərqli nəsə yazmağı, əksinə o Azərbaycan dövlətinin imic üçün müsbət bir faktor kimi istifadə olunmalıdır. Onlar da həbs olunub. Nəyi vurgulamaq istəyirəm? Azərbaycan hakimiyyətinin repressiv mahiyyəti dəyişməsə, bəli, bizə qarşı beynəlxalq təcriblər səngiməyəcək. İndi bundan sonra Azərbaycana diqqət daha da artacaq. Deməli, bu Qarabağdakı o qondarma qurumun tərksilah olması Azərbaycanı diqqəti bir az da artıracaq. Orada bilirsiniz, indi ermənilərin himayədarları çoxdur, diasporası güclüdür. Bütün beynəlxalq təşkilatlar, necə deyərlər, dörd gözlə baxacaqlar ki, Xan kəndində, ətrafında yaşayan ermənilərin vəziyyət necədir? Onlar, məsələn, dünənə qədər miting eləyirdilər, yenə miting eləyə bilərlərmi? Məsələn, Taxşılaf Azərbaycanın orada dövlət orqanları formalaşdı, amma nəyəcə etiraz eləmək istəyirlər, etiraz eləyə bilərlər. Hansısa bir qəzetləri, saytları müstəqil ola bilər. Hansısa bir partiya yaradıb seçkilərdə yarışa bilərlər, bu hüquqlar olacaq, dünya dörd gözlə baxacaq və indi Azərbaycan hakimiyyəti çətin vəziyyətə düşür. Necə eləyəcək? Əgər Xan kəndində yaşayan, Qarabağda yaşayan o erməni kökənli vətəndaşlara da bizə verdiyi hüquqdan versə, bütün dünyada biabır olduq. Çünki Azərbaycan vətəndaşlarına, bu çoxluğa, əhalinin çoxluğuna, hansı hüquqlar verildiyini bütün dünya bilir. Burada sifarişli həbslər, işgəncələr, şərləmələr adi haldır. Əgər bu erməni əhaliyyə olsa, bu bir rüsvayçılıq. İnanıram ki, olmayacaq açığı. İnanıram ki, onlara fərqli yanaşacaqlar. Amma onlara fərqli yanaşanda bu da başqa bir rüsvayçılıq olur. Yaxşı, öz xalqına qarşı necə olacaq indi? Deməli, orada yaşayan, nə bilim, 30-50 min, olsun lap elə ermənilərin dediyi qədər 100 min adam tutaq ki, sən ona hüquqlarını tanıyacaqsan, ona deyəcəksən ki, sən özünə bələdiyyə seçə bilərsən, amma digər azərbaycanlılar seçə bilməz. Xankəndidə yaşayan ermənilər istədikləri adamı bələdiyyə seçə bilərlər, amma məsələn Sumqayıtda, Gəncədə, Lənkəranda, Şəkidə, Göyçayda olan yaşayan azərbaycanlılar öz bələdiyyələrini seçə bilməzlər. Onların əvəzinə bir adam seçəcək. Necə bunu demək olar? Azərbaycan xalqı bunu necə qəbul edəcək? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti başa düşməlidir ki, zaman dəyişir artıq. Zaman dəyişir və əslində Qarabağda çox separatçı ordunun ləğv olunmağı özü də labüddəşdirir ki, Azərbaycan demokratik açılıma getməlidir. İstəməsə də getməlidir. Bilirəm ki, istəmir əlbəttə ki. Azərbaycan hər şeyi eləyir ki, hakimiyyət əlbəttə ki, Azərbaycan o demokratiyadan maksimum kənarda qalsın. İndi hal-hazırda bu, belə deyək, dövlət orqanlarının, ordunun başarısından da əksinə o mintləri sıxmaq üçün istifadə edirlər. Biraz əvvəl baş vermiş son həbsləri mən vurguladım. Bu səhvdir. Bunu başa düşmək lazımdır ki, nə dünya birliyi, nə Azərbaycan xalqı belə fərqli yanaşmanı qəbul etməyəcək və Azərbaycan hakimiyyəti o sərt suallar qarşısında qalacaq, sərt tənələr, tənqidlər qarşısında qalacaq. Ona görə də hesab edirəm ki, deməli, bu baş verənlərdən sonrakı addım, heç bunu sevməsə də, istəməsə də Azərbaycan hakimiyyəti, Azərbaycan ümumiyyətlə demokratikləşməyə getməlidir. Çünki nə Qarabağdakı ermənilərin hüquqlarının pozulması, bizim hüquqlarımız pozulduğu kimi Azərbaycana baş ucalığı gətirməz və Azərbaycana tənə yaradar, yaxud da əksi də baş versə, o da bizim üçün tənə olar, baş aşağılığı gətirər ki,
Həmin oradakı bir ovuc erməni üçün xüsusi hüquqlar var. Konstitusiya onlara münasibətdə şamil olunur. Onların fundamental hüquq və azadlıqları var. Amma qeyri, digər, deməli erməni olmayan Azərbaycanların bu hüquqları yoxdur. Bunu necə Azərbaycan hakimiyyəti Azərbaycan xalqına izah eləyə bilər? Ona görə də hesab edirəm ki, bu mərhələdən sonra növbəti mərhələ Azərbaycanda demokratik açılım olmalıdır.